Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi yanında Dövlət Sosial Təminat Xidmətinin bir sayılı sağlamlıq imkanları məhdud uşaqlar üçün Sosial Xidmət Müəssisəsi tərəfindən keçirilən tender müsabiqəsinin qalibi məlum olub. Yenavaz.com açıqlanan rəsmi məlumatlara istinadan xəbər verir ki, tender müsabiqəsinin şərtlərinə görə Dövlət Sosial Təminat Xidməti Günərzi Qayğı Mərkəzinin fəaliyyətinin təşkili məqsədi ilə qeyri-yaşayış obyektini fiziki şəxs Sarı Məmmədov Royal Tovikoğlundan icarəyə götürəcək. İcarəyə götürüləcək 130 kvadrat metr qeyri-yaşayış obyekti üçün Royal Sarı Məmmədova ildə 24.960 manat və ya ayda 2.080 manat ödəniləcək. Məlumat üçün bildirək ki, Sarı Məmmədov Royal Tovikoğlu eyni zamanda Bakı Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfatı Departamenti Pirallahı rayon Mənzil Kommunal Təsərrüfatı Birliyinin rəhbəridir. 1986-cı ildə anadan olan Royal Sarı Məmmədov 2011-2022-ci illərdə Xəzər, daha sonra Pirallahı rayon İcra Hakimiyyətlərində nümayəndə müavini, baş məsləhətçi, sektor müdiri, şöbə müdiri, başçının köməkçisi kimi müxtəlif vəzifələrdə dövlət qulluğu keçib. 3-cü dərəcəli dövlət qulluqçusudur. 15 mart 2022-ci il tarixində Pirallahı rayon Mənzil Kommunal Təsərrüfatı Birliyinin rəisi vəzifəsinə təyin edilib.